Şehitlerimize rahmet eylesin. Allah devletimizi, âli başkomandanımızı. Buyurun canım. Aziz tedbir işçileri, bugünleri biz şehidimiz Mehmetov Samir Abiloğlu'nu son menzile yola salıyoruz. Mehmetov Samir 44 günlük müharibənin iştirakçısı olub. Tank sürən olubdur. Həmin müharibədə iki dəfə onun tankı vurulub, yaralanıb və sonradan müalicədən sonra yenidən orduya qayıdır. Özü könüllü olaraq orduda iştirak edir. Yəni, hərbi xidmətdə olmayıbdır. Xidmətçi olmayıbdır. Sonradan müharibənin, yəni torpaqlarımızın azad olması işinin yarımçıq qaldığını hiss edərək yenidən orduya qayıdır. Və öz işini 19-u sentyabrda bir günlük antiterror əməliyyatında başa vurmağı özünə borc bilirdi və şəhidlik zirvəsinə ucalırdı. Samir kimi oğlanlar bizim Azərbaycan xalqımızın bükülmüş belini düzəltdi, bitirilmiş namusunu, qeyrətini özünə qaytardı və bütün dünyada Azərbaycan xalqını, Azərbaycan türkünü bir igid, mərd, döyüşkən, xalqına, anasına yer çıxan, bayrağına yer çıxan bir millət olduğunu sübut elətdi. Bu günləri helə igidlərimizdən birini biz bu günləri dəfn edirik. Azərbaycanda bəli, belə oğullar yüzlərləndir, minlərləndir. Biz indiki müharibədə bunu gördük. Və həmin oğullar öz çiyinlərdə düşən öhdəliyi gələcək nəsilə qoymadılar. Onları çox fədakarlıqla yerinə yetirdilər. Əsasən odur ki, Ali Başkomandanın da ətrafında sıx birlik, xalqımızın birliyi, ordumuzun birliyi, bizim hər birimizin birliyi gətirib bugünə çıxartdı. Bu günləri biz fərqlə deyirik ki, Xocalımız azaddır, Xankəndimiz azaddır, Şuşamız azaddır. Artıq bizim nümayəndələr oturublar Xocalıda, Əsgərəndə, Xankəndə, Xocavəndə, Ağdərədə. Bu hamısı Samir kimi oğlanların, qürurlu oğlanların şəhid olması hesabına başa gəlir. Samirə nə deyərdi? Rahat yatsın. Bundan sonraki olan gənclərimiz Samir kimi övladların qarşına qoyduğu məqsədləri axıra kimi davam etdirəcəkdilər. Və Samir rahat uyusun ki, onun qarşına qoyduğu məqsədlər yarımçıq qalmayacaq. Necə ki, əvvəl özü yarımçıq qalan işini başa vurdu, ancaq onun Azərbaycanın yarımçıq qalan işləri çoxdur. Onlara biz bu günləri bu qəbir önündə söz veririk ki, bütün bu namusumuzla vətənimizi qoruyacaq, torpaqlarımızı qoruyacaq və vətənimizin qalan yarımçıq işlərini başa vuracaq. Bu bayrağı, bu günləri şəhid qanına bükülmüş bu bayrağı şəhidin atası Aqil Şiyə təqdim edirəm. Aqil Şiyə, fərq etməlisən ki, Azərbaycana belə, biz fərq ediriksən Azərbaycana belə qururu, vətənpər, xalqını sevən, vətənini sevən, torpağını sevən, anasını, namusunu qeyrət sevən belə bir oğul yetişirsən. Və biz fərq edirik ki, bizim sıramıza, bizim sağlamıza sizin kimi valideynlər var. Bizim qururumuz sizin kimi övladların, kişilərin yetirdiyi oğlanların hesabındadır. Sizin verdiyiniz təlim, tərbiyə, vətənpərvərlik hesabında Samir bu səviyyəyə gəlib çatırdı. Allahdan şəhidimizə rəhmət diləyirəm və sizə diş durmağa arzulayıram ki, və Samirin, hansı ki Samirin o öhdəsinə qoyduğu iş başa çatdı və bu günləri bizim də öhdəmizə düşən odur ki, Samirin işğal etdiyi torpağa qayıdaq, gedək, quraq yaradaq və orada Samir kimi güzel övladlarımıza abidə qoyaq. Ucaldaq və gələcək nəsillərə də bir yaddaş kimi yürək ki, bəli, biz bu torpaqlara qayıtmışıq Samir kimi övladların insanıdır. Bayrağı sizə təqdim edirik. Bayrağı ucadı. Sağ olun. Allahumma ufir lehu ve zil hatiha. Allah rəhmət eləsin. Allah səbəb eləsin. Allah rəhmət eləsin. Onun sulaqdan qoyun. Sulaqlar, sulaqlar. O da böyük. Ver sola çək onu. Biz o Qarabağ torpağından gidip Qaratasan, Qarabağ torpağına qayıdırız.
bu buralıdır. Bizim Şehitler Kıyafanı'nda uyuyor. Bunun kabrinin üstüne götürülecek. Her an hem şehitler gibi aynı kaideyle anılacak. Burada Hocalı şehitler de var. Bundan başka. Hocalı ama oldular. Ha işte oldu. Ama oldu. Yani burada olanlardan da var belli. Hocalı'nın özünde şeyin Gemat'ın özünde de var bizim şehitlerimiz ama burada da Hocalı şehidi var. Öyle onlar da aslında orada düz orada yerleşmişler. Ona göre sonra çıkıp gelmiş. Bu da bizim bir balamızdı. Azerbaycan şehididir, bizim şehidimizdi. Onun farkı yoktu. O Hocalı'dı, Acıbadi'di ya Berde'di ya Arad'dı. Bizim şehit şehitti, bizim şehidimizdi, bizim balamızdı. Bizim fakrimizdi. Artık ve polisimiz her gelir Hocalı hizmete. Her gün ihtiram gösterilecek. Ne vakte gelseniz, ne vaktine problem olsa, burada bütün bizim rayon içtimaiyeti iştirak ediyor. Hükmü az organlar, burayla da bağlı ne sözünüz olsa, gözümüzde biz sizi böyle başınızda kabul ediyoruz. Kabul benim artık düğünden bizim polisimiz gelir Hocalı hizmete. Ha Allah'a şükür. Allah gözümüz aydın. Bizimkiler de Akdere'den. Hamımızın gözümüz aydın. Yani. Bizimkiler Akdere'de, Akdere bizimkilerden, bizim polislerden. Evet, şu Allah'ın büyük bir iş. Ne kadar arzulamışım. Yatıp yukuda görmediler. Ben inanırım ki o Karabağ'a beraber sen başa bütün Azerbaycan halkı Hocalı'ya istikametle. Bir Şuşa bir Hocalı. Allah'ın büyük günde şu. Allah Cenab-ı Prezidentimizi korusun. Amin. Ali Başkomandanı korusun ki bize bu maksede çattıdır. Bu Azerbaycan halkının maksadıydı, gururuydu. Namus meselesi de onlara çattı. Sağ ol. Evet, ben böyle.